Heydər Əliyevin seçki kampaniyasında çox aktiv qadın olmuşam. Bugün məni o işə cəlb eləyən Yoldaş Saxtar rayonun icra nümayəndəsliyində işləyirdi, aşağı Çardaqlar kəndində. Onda polis şöbəsinin ümumi şöbə müdürüydü, neydi Musayev Nəcməddin. Bir vaxtı mən ona dedim ki, siz məni aldatdınız, göndərdiniz, iş gördüm. Bəs mənim vəzifə payım, mənim işim harada qaldı? Məni müxalifətə qarşı göndərdi. Bu barmağım da o vaxtı qırıldı. Mən özümü alçalmış hiss edirəm. Dediyiniz kimi yox. Çünki mən çox aktiv qadın idim. Harda arxivdə kaset var, prezidentim otursun, baxsın. Kanalımıza müraciət edən Zaqatala sakini Orucova Şəmsu Məhəmməd qızı deyir ki, illərdir şəkər xəstəliyinin və ayaqlarının tutulmasından əziyyət çəkir. Lakin onun müalicəsinə nə rayonda, nə də Bakıda kömək edən yoxdur. Şəmsu xanımı incidən də elə əsas bu nüansdır. O bildirir ki, illərlə əvvəl Zaqatalada yerli məmurlar ondan müxalifəti susturmaq üçün istifadə ediblər. Yəni, hazırda köməksiz qalan bu xanım illərlə əvvəl Zaqatalada seçkiləri saxtalaşdırmaqda, etiraz edənlərin səsini boğmaqda, hakim dairələrə yardım edirmiş. İndi isə düşünür ki, qocalıb və daha heç kimə lazım deyil. Şəmsu Orucova deyir ki, etdiklərinin müqabilində hakimiyyət nümayəndələri ona hətta vəzifə də vəd ediblər. Lakin, sonda müxalifədə hücum etməyin seçki saxtalaşdırmağın əvəzi olaraq vəzifə vermək bir yana, heç xəstə xalına kömək də etmirlər. Buna görə də özünü alçalmış hiss etdiyini deyən şikayətçi gerçəkləri bizə danışmaq qərarına gəlib. Bugün məni o işə cəlb eləyən Yoldaş Saxtar rayonun icra nümayəndəsliyində işləyirdi, aşağı Çardaqlar kəndində. Onda polis şöbəsinin ümumi şöbə müdürüydü, neydi Musayev Nəcməddin. Bir vaxtı mən ona dedim ki, siz məni aldatdınız, göndərdiniz, iş gördüm. Bəs mənim vəzifə payım, mənim işim harada qaldı? Məni müxalifətə qarşı göndərdi. Bu barmağım da o vaxtı qırıldı. Müxalifətə qarşı təbliğatçıydım, güclü təbliğatçıydım. Nə deyirlər eləyirdim, elə bilirdim həqiqətdir. Sabah ağ günəş nəyinə çıxacam, həyatım parlaq olacaq. Mən parlaqlıq əvəzinə, mən bugün şikəstliyə doğru gedirəm. Məni Zaqatalada göndərdilər, get, filan işi gör, mən getdim. İş gördüm, işdən sonra, bir həftədən sonra dedim, Musayev, mənim işim harada qaldı? Dedi, ağlın olaydı, ağacdan olpan deyəcəkdim, niyə olpandın? Bəli, biz sizi aldatmışıq. Və ondan sonra neçə icra başçısı gəlib Zaqatalaya. İcra başçıları da məni dinləmək istəməyib. Mən düzdür, 15 il kənd bələdiyyəsində sədr müaminəyəm. 7 bələdiyyəni birləşən. Məni rayon tədbirlərində görmək istəməyiblər. Deyiblər, niyə gəlib o bura? Amma Sovet o kapitalizm Heydər hakimiyyəti quran vaxtında mənsiz bir konferans da keçirmirdilər. Amma bugün mən bu sözü tərsinə desəm, Allahıma xoş getməz. Məni bir dəfə icra başçımız müalicəyə göndərib, Bakıya 1000 manat verib. Amma mənim üzümə Zaqatala xəstəxananın baş direktorun qapıları bağlıdır. Məni rayondan göndərdilər, skoro ilə göndərmək əvəzinə 100 manat pul verib, Bakı Topçubaşov adına xəstəxananın andrologiya şöbəsinə. Oradan da mənə doplay elədilər, 40 manat aldılar. Bir yaramı hələ də o yara ayağımdadır. 5 manata elə belə bir yara bağladılar və məni göndərdilər hospitala, Edi hospitalına. Mən orada gözəl həkimlə rastlaşdım, Ruslan doktorla. İcazəlisə mən ona çox sağ ol deyirəm. Mən əsl həkim gördüm. Nəvaziş gördüm. Bugün, dünən ikinci əməliyyat olunmuşam həmən yerdə. Hələ məni indən sonra iki əməliyyat da gözləyir. Mən 20 min manata qədər ziyandayam bugün. Mənim dövlətim mənə xidmət etmədiyinə görə mən ziyan içindəyəm. Evdə birinci qrup əllərim var. Özüm də əlləmdə, 50-lik arabasında mən Edik hospitalından rayona qaydanda mən getdim baş həkimin qəbuluna. Həkimin qəbuluna gedincə əvvəl prokurorun yanına getmişdim, Əli İsmailovun. Dedim ki, Əli müəllim, icbari sığorta nədir? Mən onun nəyindən bəhrələnə bilərəm? Qayıt dedim, mən o işlərə baxmıram. Və məni göndərdi baş həkimin yanına. Mən baş həkimin
o görüntülü kamerasında görünende başhekim içeriden kızı çağırdı. Ona da inen ki benim onu görmeye gözlerim yoktu, gözlemesin, çıksın geçsin. 5 tane can güden, 6-cı da polis getirdi. Ben başına 1001 eziyetli oyun açtı. Xəstəxanada. Ben Bakı'dan bugün ayın 4'ü hospitalda olmuşam. 5'i səhər ben başıma oyun açıp. O günden sonra başhekimin oturduğu tarafa gedim. Poliklinika şöbəsində qapılar qıfıllıdır. Ben çok şey dedim. Ben fevral ayında Zaqtalı xəstəxanasında yatanda Zaqtalı xəstəxanası beni 980 manat cərimə elədi. Halbuki bu qanunsuz idi. İcbari sığortası olan ikinci grup əlil xəstəyə 980 manat cərimə dövlətin müəyyən eləmədiyi bir şey. Mənə cərimə yazıblar, çox yatmışam. Sahnada çox yatdığıma görə düşüb. İcbari sığortamız da var. Və ondan sonra mən başıma açan oyunlar yetmədi. Bu mübahisə də nədən başlandı? Mən öz qızıma ondan sanitarka, xidmətçi işləmək üçün iş yeri istəyirdim. Hər bir ailədə evə çörək gətirən lazımdı. Məni Ege hospitalına göndərincə əvvəl o mənə söz verdi, eləyəcəyəm, muavini var, Rövşən. Hər kəsi söz verdilər, verdilər. Bugün Zaqatalada bir xidmətçi yeri 5000 manatdır, medsestra yeri 8000-dir. Bəli, rüşvət. Məndən rüşvət almağa qorxduğuna görə məni Ege hospitalına göndərən günü qarşıma sədd qoydu. Mən sizin qızınızı işə götürməyəcəyəm. Mənim ayağım şəkərdən gizli infeksiya keçirib. Kalyaskada onun otağına getdim ki, mən uxsus içim, zəhərlədim, öldürüm özümü. Axı, bu həkimdən yola getmək olmur. Bu həkimliyini unudub, rüşvət xor, dövlətin dərinin əmlakını mənimsəyən, xəstəxananın iynə dərmanı, bugün skora çağırırsan, xəstəsən. Skoro demedrolla, analgenle gelir senin kapına. Deyir, büdcədə pul yoxdur. Azərbaycan dövlətin səhiyyəsində büdcə yoxdur. Büdcənin pulu mu yoxdur? Yoxsa mənim kimi canını dövlət yoluna qoyan, dövləti o gün qurmağa məni çağıran o insanlar bugün bilmirlər mi mən xəstəyəm? Mən xəstəyəm, həddindən artıq xəstəyəm. Amma istərdim ki, yoldaşımdan məni birgə xəstə çəkəsiz, rayona gələsiz, görəsiz, mənim yoldaşım Parkinsondur. İkincisi də dəri xərçəngi var. 4 gün əvvəl dəri xərçəngdən üzünü yandırıblar, yara var sifətində. Dünən də gəldim, deyir ki, ərin ölürsən Bakıdasan, kişi burada ölür. Mən bugün sevdiyim, qurduğum bir dövlətdən, bugün umduğum təmənnanı görmürəmsə, baş həkimin ayağının altında qalmışamsa, onun söyüşlərinə, onun nəlayiq hərəkətlərinə, bir qadına 5 kişi lazımdır mı? Dalımca 5 dənə kişi salır. Xəstəxananın hansı tinlə girirsən içəri gir, səni güdürlər. Mən dövlətin qurucusuyam, dağdışısı deyiləm. Mən qurduğum dövlət bugün məni qapılardan qovur. Mənim prezidentim bilirmi bunları? Mənim dövlət rəhbərim bilirmi? Mənə dedilər ki, 13 kanal səni qələmə alsa, prezidentin ona prezidentə çatacaq və mən bir aydan çoxdur sizi arzulamışam. Dedilər, obyektivsiz. Mən inanıram və inanıb, mən günorta rayona gedəsi indiyə kimdə sizi gözləmişəm. Mən nailiyyətlər arzuluyuram, amma mənim sözlərinin dövlətə çatılmasında yəqin ki, mən özümü alçalmış hiss edirəm. Dediyiniz kimi yox. Çünki mən çox aktiv qadın idim. Harada arxivdə kaset var, prezidentim otursun, baxsın. Prezidentimizin meydi xaricdən gətiriləndə Bahar Muradova qaçdı, dedi ki, Heydər Əliyev əvəz edilməz şəxsiyyətdir. Amma 93-cü ildə bu sözü Zaqatala rayon mədəniyyət evində demişdim. Təbliğatçı idim. Oğlumun 13 bədəndə sınığı olan öz körpə 11 yaşında oğlumu koykada qoyub, mən prezidentə imza topladım. Cənab prezident, sizə bel bağladım. Bugün mənim rəyimdə 5 dənə stend var. Ayaqlarıma bəlkə 10 dənə, 15 dənəsi qoyublar. Mən öz hüquqlarımı kimdən tələb eləməliyəm? Bəlkə mən etin xalqın nümayəndəsiyəm, avar qadınıyam mən. Məni Azərbaycandan çıxartmaq istəyirsiniz, çıxardın. Haqqımı qaytarandan sonra çıxardın.
Mən məcburam getməyə. Çünki öz sağlamlığımı iki dəfə əməliyyat olunmuşam. Cəmaat mənə pul verib, yığıb 500 manat verəndə olub. Allah onun balalarını saxlasın. Bunu deməsəm Allaha xoş getməz. Mənə Mübariz Əhmədzadə ötən dəfə əməliyyata gələndə 1000 manat pul verib. Əməliyyatım ama o dəfə 2200 verdim, 2000 də sığortam getdim. Bu dəfə dedilər sığortam o qədər yararlı deyil. Sığortan da keyfiyyətdən düşüb. İndi verdim 1800 manat. Bir də sığortadan nə qədər xərcləndi onu bilmirəm. Mən bunu bilirəm ki, mən bu dövlətə canımı vermişəm. Mən can güdən, mənim bugün nə can güdənə ehtiyacım yoxdur. Mənim canıma qulluq eləyənə ehtiyacım var mənim.